Dünən axşam saatlarından etibarən başlayan yağış artıq şəhərin müxtəlif yerlərində bu cür problemlərə yol açıb. Bizim elə bir ki, universitetimiz bu istiqamətdədir. Yəni, hər gün bu yolu biz keçib gəlməli oluruq da. Amma kanalizasiya gördüyü saldır, yəni, heç bir yerə gedmək olmur, keçmək olmur. Ya bu tərəfdən gedirsən, palçıq olur. Yəni, palçıqda da universitetə gedmək olmaz, yəni, o ayaqqabılarla zadından olmaz yəqin ki. Hər yer su olur, palçıq olur, yerimək olmur da. Ayaq da buradan beləsində sudur. Gəlirik, gedirik bütün günü bu yollara heç nədə belə. Həmişə belə gəlib görmüşük bu yolları, düzəldib eləmirlər. Bir dənə bu yollara baxan olsa yaxşı olar. Hər dəfə yağış yağan kimi yollar bu günə düşür. Universitetə gedib gəlirik hər gün bu yoldan, Xırdalandan gəldim. Yağış yağan kimi kanalizasiyalar daşır, yollar bu günə düşür, gedib gələnmirik. Kanalizasiyalar düzəlsə yaxşı olar.